Ulduzlara uçan kuşa döneydi. Ay da yollarıma nur eleyeydi. Məğrur yerişinlə qoşa dönəydin. Sənə yer üzündə yer eləyəydin. Dinlə kədərimin pıçıltısını. Mən yaxşı bilirəm ayrılıq nədir. Küləklər könlümün qışqırtısını. Kaş ki kainata yaya biləydin. Könüllər yaşadır gür nəfəsini. Sənsiz hər bir anın öz qüssəsi var. Müqəddəs səsinin xatirəsini anlada bilənin sağlayan saylar. Bulut karvanına qoşulum yenə. Gəzim asmanı hardasan görüm. Çatıb ucalığa yetişim sənə. Əlimə əlindən yapışan görüm. Acı göz yaşımı sel elə gəlsin. Ey yağış, soyumur dərdimin odu. Qüssədən bozalan ay dilə gəlsin. Söyləsin ruhunun haradı yurdu. Dağ idim. Çinimi dağlara verdim. Dağların dərdini çəksə dağ çəkər. Sənə məhəbbətim dağlar qədərdi. Yeni dağlardan soruşun bəlkə. Bəlkə çınarlarla baş başa verim. Görüm boğuşar mı boyun boyuna? Gərək sənə yetə bu qəmli şeyim. Gərək sənə yetə, haqqım var buna. Nurunu gözümdə saxlayım necə? Möcüzə yaratmaq gəlmir əlimdən. Parçalan ey zülmət, çəkin ey gecə.